bizim kiçik çavuşumuz, hərbi qulluqçumuz bugün vətən yolunda, Azərbaycan yolunda. Bax, bu igid oğlanımız, bu igid hərbiçimiz, 3 övladın atası və ömrünü, həyatını Azərbaycan üçün, Azərbaycan hərbi üçün sərf etməyə çalışan kiçik çavuşumuz bugün şəhid olub, vətən üçün şəhid olub. Azadlığa yetmək üçün əskər vətən əmanəti, yurd əmanəti, əskər ocaq əmanəti, ord əmanəti, əskər vətən əmanəti, yurd əmanəti. Çox istəyərdim ki, çox ürəyimdən keçir ki, biz yeni mövsümə başlayanda qələbə sorağı ilə başlayaq, əziz tamaşaçılarımız. İnandırım sizi ki, o gün gələcək. Mən hər zaman deyirəm ki, biz buradan Lider Televiziyasının efirindən sizlərə, bəli, biz artıq bizim Azərbaycan əskərimiz Ali Baş Komandanın qərarı ilə artıq Şuşadadır. Artıq Xankəndindədir bizim bayrağımız. Ata, baba, əbədi, əzəli torpaqlarımıza dalğalanır. Bu xəbəri sizə verəcəyik. Geci tezi var. Amma bu xəbəri sizə çatdıracaq. İntiqamı